Əməliyyat zamanı Bakı şəhər sakini, daha öncə də məhkum olunmuş Rəşad Cəfərov rayon ərazisində tutulub. Onun idman çantasına keçirilən baxış zamanı bir ədəd avtomat, həmin silaha məxsus bir ədəd sandıqca və 25 ədəd patron aşkar olunaraq götürülüb. Dindirmə zamanı Rəşad Cəfərov avtomatı Bakı şəhəri ərazisindən tapdığını və satmaq niyyəti ilə Zərdab rayonuna gətirdiyini deyib. Balıxanadan sizi bilirləri qutdalayanda dəmirdimi yığıranda. Oradan qara krokum içindən tapdım. Getirdim, gəldim evə. Açdım, gördüm, avtomatdır. Dedim, bunu Bakıda sata bilmərəm. Gəldim, Ağcabədiyə gelmək istedim. Gəldim, düşdüm Zərdabda. Orada da o yana, bu yana biraz getdim, baxdım, gördüm. Kimə sata bilərəm, neyinəyərəm. O vaxtı polis yaxınlaşdı məni. Əməlimdən də peşmanım. Məhkəmənin qərarı ilə Rəşad Cəfərovun barəsində həbs qətimkan tədbiri seçilib. Aqil Əsədov, Elgiz Abdurrahmanov, Dünya TV.